Qərbi Azərbaycana qayıdış konsepsiyası hazırlanır. İlkin olaraq soydaşlarımızın siyahıya alınmasına başlanılıb. Ötən əsrdə Qərbi Azərbaycandan deportasiya edilən insanlarımızın qeydiyyata alınması 1988-1991-ci illərdə həmin ərazilərdən çıxarılanların əsasında aparılır. Qərbi Azərbaycan İcmasının mətbuat katibi Ülviyə Zülfiqarın sözlərinə görə, növbəti mərhələdə digər deportasiyalar 1905-1918-20, 1948-1953-cü illər, ata-baba yurdlarından çıxarılan azərbaycanlılar da siyahıya alınacaq. Təəssüf ki, bu dövrdə olan deportasiya olunan insanların təbii ki, zaman baxımından əksəriyyəti həyatda deyil və yaxınlaşanlar onların varisləridir. Biz bunları da qeydiyyatına alınmasını apararıq, ayrı bir kateqori olaraq. Və 1948-53-cü ildən 18-ci ildən də həyatda olan insanlarımız var. Onlar da qeydiyyat alınır. Lakin fokuslanma dediyim kimi 1988-91-ci il üzərində aparılır. Toplam belə götürdüyümüz zaman, varislər də daxil, hələ ki ilkin rəqəm olaraq bildiyimiz qədər 5 milyona yaxın deportasiya olunmuş, deportasiya qurbanları ilə birlikdə insanlarımız var, Qərbi Azərbaycanlılar var. Lakin demək, qeyd elədiyim kimi sırf deportasiya ilə bağlı indiyə qədər səslənən rəqəmlər bunlar dəyişəcəkdir. Çünki siyahı alınma prosesləri aparılır və qeyd olunan, məsələn, 250 minlə 300 min arası rəqəm səsləndirilirdi 88-91-ci ilə bağlı. Bu rəqəm siyahıya alınma məsələlərindən sonra dəyişəcək. 1988-1991-ci illərdə Qərbi Azərbaycandan qovulmuş 50 mindən çox ailənin 20 minə qədərinə dəymiş ziyan hesablanıb və hazırda bu işlər davam etdirilir. Biz dəyən ziyanı da təbii ki, yenidən hesablayacağıq. Bildiyimiz qədər milyardlarla dollar ziyan dəyib Qərbi Azərbaycanlılara. Onların orada, düşünün ki, mülklərindən yanaşı, mal qaralarından tutmuş, qapılarındakı ağaçlarına qədər hamısı hesablanılır, nə qədər zərər dəyib. Və bunu götürdükdə bu zərər milyardlarla dolları aşır. Və toplam 4 deportasiyanın ki, arada belə görünür ki, digər deportasiyalarda olub, onlar da biz müəyyənləşdirəcəyik, ortaya çıxardacaq. 35-ci ildə də belə bir rəqəm səslənir ki, deportasiyadan söhbət gedir, belə bir rəqəm var. Və toplam götürdükdə 100 milyardlarla dollara keçən bir rəqəm gözlənilir bütün deportasiyaları nəzərə aldıqda. Qərbi Azərbaycana qayıdacağımızla bağlı Prezident İlham Əliyevin bir qrup ziyalı ilə görüşündə əminliklə səsləndirdiyi fikirlər ölkəmizin gələcək fəaliyyətinin konturları və yeni hədəflərinin mahiyyəti barədə açıq təsəvvürlər formalaşdırıb. 300-ə yaxın yaşayış məntəqəsindən hal-hazırda 150-dən çoxu ilə bağlı təxminən bir 170-ə yaxın bildiyim qədər aparılıb siyahıya alınması və bu davam edir. Konkret rəqəm bu dəqiqə desəm, məsələn, iş getdiyi üçün ola bilər ki, rəqəm dəyişə bilər. Amma bir onu deyə bilərim ki, 250 min, 300 mini ötəcək bu rəqəm. Qərbi Azərbaycana qayıdışla bağlı görüləcək işlər dövlətimiz üçün prioritet istiqamətdir. Hələ üzərində iş gedir, amma mən sizə dediyim kimi, orada əsas prinsiplər bunlardır ki, ərazi iddiasından söhbət getmir. Biz öz torpaqlarımıza qayıdıb dinç yanaşı yaşama niyyətindəyik və bunu da sülh yolu həyata keçirmək istəyirik. O torpaqlar bizim tarixi torpaqlarımızdır. Bunu dana bilən heç bir fakt yoxdur. Cənab Prezidentin də qeyd elədiyi kimi bunun əksini deyə biləcək heç bir şey yoxdur. O torpaqlarda bizim toponimlərimiz, 2000-ə yaxın toponimlərimiz dəyişdirilib. 1903-cü ildə bir xəritəsi var idi Çar Rusiyasının sonuncu hərbi topografik mükəmməl hərbi topografik xəritə. Hansı ki, Cənab Prezidentə çıxışında o xəritədən bəhs elədi, icmanın binasının divarında var o xəritə. O xəritədəki toponimlərin əksəriyyəti hamısı 100% Azərbaycan toponimləridir. Qeyd edək ki, Qərbi Azərbaycanda soydaşlarımızın vaxtı ilə yaşadıqları 734 kənddə indi ermənilər məskunlaşıb və o da aydındır ki, bir zamanlar azərbaycanlıların yaşadıqları yerlərin əksəriyyətində indi heç kim yaşamır. Dövlət başçısının tapşırığına uyğun olaraq Qərbi Azərbaycana qayıdış konsepsiyası üzərində işlənməli və istəyimizə çatmalıyıq. Ancaq necə deyərlər, sözü gedən sənəd sülhsevər konsepsiya olmalıdır.